Salam, hər vaxtınız xeyir olsun gözəl izləyicilərim. Xoş gördük. Bu gün də sizlərlə hazırlanması asan, çay süfrələrinizə yaraşacaq, yumuşaq, çox ləzzətli banan şirniyyatlarının hazırlanmasını reseptini bölüşürəm. Reseptə keçməzdən öncə saniyənizi ayırıb abunə ol sözünə toxunaraq kanala abunə olub, izlədiyiniz videonu bəyənib kanala dəstək olun. Keçək şirniyyatın hazırlanmasına. 4 stəkan ələnmiş unun üzərinə 1 paçka vanil, yarım stəkan şəkər tozu əlavə edib, əvvəlcə quru ərzaqları qarışdırıram. Biraz qarışdırdıqdan sonra otaq temperaturunda yumuşalmış 200 qram yağı unun üzərinə əlavə edib, gördüyünüz şəkildə əlimlə umac edirəm. Umacın üzərinə 1 çay qaşığı qabartma tozu da əlavə edib, biraz daha qarışdırıram. Qarışımın üzərinə 1 ədəd yumurta sarısı əlavə edirəm. Ağını içli üçün istifadə edəcəm. Üzərinə otaq temperaturunda olan 200 qram xama əlavə edirəm. Qeyd edim ki, xamanı qatıqla da əvəz edə bilərsiniz. Qatığın sulu və turşu olmamasına diqqət yetirin. Şirin qatıqdan istifadə edin. Ərzaqları əvvəlcə biraz qarışdırıb, daha sonra xəmir yoğurdum. Yumuşaq, ələ yapışmayan yağlı xəmir alındı. Xəmirin üzərini örtüb 10-15 dəqiqə gözlədirəm. İçlik üçün 300 qram kəsməyin üzərinə 1 dolu stəkan şəkər tozu, 1 çay qaşığı vanil, kənara ayırdığım yumurta ağını da əlavə edib qarışdırıram. Sonda qarışımın üzərinə 4 yemək qaşığı unu da əlavə edib biraz daha qarışdırdım. Artıq içlik hazırdır. 10-15 dəqiqə xəmiri dinləndirdikdən sonra xəmiri hissələrə bölürəm. Böldüyüm hissələrdən kündələr tuturam. Bu reseptlə 22 ədəd kündə alındı. Kündəni əvvəlcə yayıram. Yaydığım kündənin içərisinə dolu olmayan 1 çay qaşığı yarım içlikdən əlavə edirəm. İçlikdən xəmirin hər tərəfinə çəkirəm. Gördüyünüz şəkildə üst hissəsini gətirib bükürəm. Bu şəkildə əlimlə birləşdirdim kənarlarını, üzərinə doğru gətirib üstündən belə bərkidirəm. Bişdikdən, içlikdən çıxmasın deyə. Daha sonra əlimlə banan forması verirəm. Eyni qayda ilə digərlərini də hazırladım. Qeyd edim ki, içliyi dəyişdirə bilərsiniz, zövqə görədir. Xırdalanmış qoz fındıq ləpəsindən şəkər tozunu qarışdırıb içlik olaraq istifadə edə bilərsiniz. Dəyərli izləyicilərim, ərzaqların miqdarını videonun açıqlama bölümündə qeyd etmişəm. Sizlər də bu reseptlə hazırlasanız, inanın çox bəyənəcəksiniz. Bayram və qonaqlıq süfrələrinizə bəzək olacaq bir şirniyyatdır. Belə bişməsi üçün hazırdır. 150 dərəcədə isinmiş sobada bişirirəm. Üzəri qızarmır, alt hissəsi qızarana qədər bişirdim. Çox ləzzətli, yumuşaq şirniyyatlarımız hazırdır. Hazırlayan hər kəsə nuş olsun. İzlədiyiniz üçün təşəkkür edirəm.